Yine de Laçındayıq. Belə gözəl dağlar var. Bu da su elektrik stansiyası var burada. O şərəfsizlər inşa edib. Bura su elektrik stansiyasıdır. İndi bu pləşəndən çıxacağım bunun yuxarı tərəfinə. Su elektrik stansiyası. Su elektrik stansiyası. Böyük bir ərazini əhatə edir. Bir hissəsi ora gedir. Bir hissəsi də gedir buraya. Hə, burayla cığır gedir, var yol. Hə, gəl, bura yaxşıdır, gəl bura. Hadi bura gel, bura yaxşıdır. Oh. Onun ayağı sürüncülü. Oh. Güzel bir mənzərəli bir yerdir bura. Həqiqətən. Burada bizim kardeşler oturup burada biz o yeni de yani bunlar silah var burada yani bayağı aşağıdan çektiğim yer bayağı oraydı, bu da kalktığım körpü. Gözel Laçın dağları. Allah şərtlərimizi rəhmət eləsin. Bu günü bizə yaşatdılar.